Bugünkü gündə Facebookda çoxlu bəyənməsi olan səhifəyə sahib olmaq elə də asan iş deyil. Ancaq siz 5 dəqiqə ərzində 5000 bəyənməsi olan Facebook səhifəsi əldə edə bilərsiniz. Bu elə də çətin deyil. Bunun üçün Facebook profilinizi səhifəyə çevirməlisiniz. Facebook profilini səhifəyə çevirmək yazıb axtarış edin. Mən bunu öz profilimi səhifəyə çevirərək izah edəcəm. Bunu türk və rus dillərində etsəniz daha yaxşı olar. İlk çıxan nəticəyə klik edin. Açılan səhifədə ikinci başlığa girin və bu linkə tıklayaraq profilinizi səhifəyə çevirməyə başlayın. Etməyiniz lazım olan şey sadəcə davam et düyməsini basmaqdır. Lakin əsas məsələni unutmamaq lazımdır. Bütün dostları səhifəyə əlavə etmək üçün seçin, sonra isə davam edin. Budur, sizin Facebook səhifəniz hazırdır. Beləcə, dostluğunuzda olan bütün insanlar sizin səhifənizi bəyənmiş olacaq.